gözəlliyi seyr etməkdən doymaq qeyri-mümkündür. Qadının cazibədar görünməsi üçün onun gözəlliyi kifayət etmir. O həmişə daha gözəl olmaq istəyir. Söhbətdə toy günündən gedirsə, onda gözəl olmaq istəyir, vacibliyi xarakteri daşımağa başlayır. Gəlinli butiklərində xanımların xarakterindəki bu zərifliyi duymaq vacibdir. Bax elə Ruminada olduğu kimi. Çox da acıqlı. Bir azdan evlənir yarim ondan bu acı Kendimizin bu şarkı Mutluluk hediyem şarkımda senin vasını seçiminində yanılmamaq üçün gəlin butiklərindəki ən son yeniliklərdən xəbərdar olmaq lazımdır. Bu cəhətdən gənc qızlara daimi yardımçı olan İncilər verlişinin kollektivi Rominada hazırladığı sujeti ixtiyarımıza verir. Unutmama, izin ver dəkələrdən artıq kirayə verilməyən gənliklərin yer aldığı butikdə müxtəlif rəng çalarlarının göz oxşayan palitrasından ibarət gənliklər tapa bilərsiniz. Romina xanımın dediyinə görə onun fantaziyaları bu libasların hər birində öz əksini tapıb. Eminlikle deyabilirik ki, Türkiye'nin en meşhur markalarını təqdim etdiği bu yenilikler dəb ve üstünlük verenlerin kalbini çok asanlıkla feth edecek. Ayrılık efendi, kulu biz aşıklar. Ellerin avcumda soldu, yaralı bir ürkek kuştu. Biten bir aşktan çırpını uçtu, yoluna açık olsun. make you study them sözlərin kayıb bir daha toy günü daha da zərif və romantik görünməyiniz üçün Rominada hər fürsətdə taç, yağ çətirləri, yedbək və duvaqlar denersin. əldə edə bilərsiniz. özünə iyi bax. Eyisi